sezonuydu. Mən sənə bir söz deyim. Bununla mən çox qarşılaşmışam ki, incəsənəti oxumayıb bu sahəyə gələndə sənə qarşı müəyyən bir aqressiya ilə qarşı-qarşıya gəlir. Sən bu sahədə... Bullying-lə üzləşirsən incəsənət sektorunda, hə? Üzləşirsən. Buna mən üzləşməyə başladım və bu sözlər ki, bu oxumayıb gəlib. Rusların bir sözü var, vıskıçka. Bir vıskıçka olaraq görürdülər məni. Mən Pride-oxa deyəcəydim, sən vıskıçka dedin. Yəni bu sadəcə gəlib düşüb bura və özünü bir böyük bir şey zənn eləyir kimi bir sözlər hətta üzümə deyilirdi ki, mən çox gözəl bir layihənin kastındaydım. Sadəcə sırf bilmirəm niyəsə məni diplomum olmadığına görə o layihəyə qəbul eləmədilər ki, sizin diplomunuz yoxdur. Halbuki kastı keçmişdim. Yəni, təsəvvür elə oynayırsan, deyirlər ki, super rejissor, mən əla bəyəndim, əsl bizə lazım olan. Diplomumuzu gətirəsdə, diplomum yoxdur. Yoxdur da. Onda bağışlayın da, biz əmək müqaviləsi bağlaya bilməyəcək, bizdə lazımdır ki, bunun son gərək ali təhsil olsun. Diplom olsun. Yoxsa alınmır, üzr istəyirik. Və bunu mənim çox belə qəribə bir kinayə ilə demişdilər və bu artıq məni bezdirirdi. Mən düşündüm ki, təhsil almamışdan qabaq, bəlkə də hansısa müəllimin yanına gedib və onunla məsləhətləşmək lazımdır. Və sağ olsun mənim əziz Məmməd Səfa müəllimim, hansının yanına ki, mən İncəsənət Universitetinə sadəcə getdim, onunla söhbət elədim, onun dərslərinə qatıldım, hələ oxumamış. Hələ orada oxumamış və o məni yönləndirdi və mənə dedi ki, sən gəlib oxusan, sənin kariyeran üçün bu daha yaxşı olacaq. Ən azından profesional, gələcədə profesional olmaq istəyirsənsə. O universitetə bir dəfə, iki dəfə getdim, mühdə baxdım və qərara gəldim ki, mən gələn il burada oxuyacağım. Yəni, İncəsənət Universitetinin mühitin sən bəyəndin? Bəli. Kimlərə baxdın? Aktyor sənəti ixtisasının uşaqlarına baxdın, teatr rejissorlarına baxdın, yoxsa necə? Mən aktyor sənəti uşaqlarına baxırdım. Onlar tamaşa oynayırdılar və sənə deyim ki, çox güclü bir kursu idi. Onların tamaşalarında hətta hərdən Səfa müəllim mənə çıxardırdı ki, sən də çıx bir iki şey oyna elə ki, biraz açılışmağım üçün. Yəni Səfa müəllim mənim səhnədə olan bəzi bloklarımın ilkin qırmağa mənə Səfa müəllim çox kömək oldu mənə Səfa müəllim. Və onlar artıq üçüncü kurs idilər. Mən heç oxumamış bir qız idim. Çox yaxşı uşaqlar idilər. Mənə özlərinin iç daxilini elə qəbul edilər ki, mən özümü orada artıq yad hiss eləmirdim. Sənin kruqa qəbul edədilər də, bir növ öz kruqlarına qəbul edədilər. Mən düşündüm ki, onlar oynayırlarsa, niyə də mən gəlib oxuyub, mən oynamayım. Ümumiyyə də xoşum gəlirdi, tamaşa oynamaq istəyirdim həmişə. Fərqi yoxdur, bu tələbə tamaşasıdır, bir profesional, böyük bir tamaşadır. Yəni, ona görə mən qərara gəldim ki, mən burada təhsilimi almalıyam, o diplom olmalıdır. Yəni, buna baxmayaraq ki, mənim yaşım da artıq digərlərinə çox idi. Bu sənətə biraz gec gəlməyində bəzi nüansları var ki, sən biraz gec bitirirsən, diplomu gec alırsan, teatra düzəlmək istəyirəmsə gec olacaq, pandemiya gəldi, nə bilim, neynədi, belə-belə. Başqa şeylər də var da, sən, tutaq ki, mənim bildiyim qədərli aktyor sənətinə 25 yaşa qədər sənət vermək olar, amma obri ixtisaslarda fərqi yoxdur. Bəli. Halbuki mən düşünürəm ki, belə deyək də, rejissorluq ixtisasında mən düşünürəm ki, 25 plus belə bir qanun olsa yaxşı olar. Çünki o, yəni biraz dünya görüşü, biraz həyat təcrübəsi daha artıq tələb eləyir. Belə davam elə. Mən artıq ora, yəni ikinci ixtisasdan sən özün də çox gözəl bilirsən ki, ikinci ixtisas oxuyanda TGDK-siz girə bilirsən. Əgər müsahibədən keçsən və qabiliyyət imtahanından keçsən, yəni daxil ola bilirsən. Ona nə deyirlər? Akademik imtahan deyirlər ya akademik nəsə akademik bir şey deyirlər də. Dəqiq bilmirəm. Mənə sadəcə yəni diplomunu gətirirsən, birinci universitetin diplomunu təqdim edirsən, hə müsahibə. Hər keçirsən. Səni bəyənirlərsə, əlavə olaraq mənim artıq 2 illik təcrübəm var idi televiziyada da, yəni bir il müxbir kimi, 2 il aktrisi kimi işləmişəm. O təcrübə var idi deyə, bu artıq mənə böyük bir plusuydu və məni qəbul elədilər. Düzü, mən aktorluğa qəbul olmaq istəyirdim, amma sonra birdən mən xəbər tutdum ki, mənim kurs rəhbərim Mehriban Ələkbərzadədir. Mən xəbər tutdum ki, onun yeni kursu başlayacaq, amma rejissor, teatr
rejissorları. Və mən son günü elə qənaətə gəldim ki, mən sırf Mehriban xanımla təhsil almaq istəyirəm, Mehriban xanımla işləmək istəyirəm. Mən onun tamaşalarına baxanda həmişə deyirdim ki, kaş mən aktrisi olardım, mən onunla işləyərdim. Və düşündüm ki, belə bir şans mənə gələ bilər, sırf onun kursunda oxuya-oxuya bu super bir şansdır. Həm onun kimi rejissordan təhsil almaq, həm də ki, onun quracağı əlbəttə ki, tələbə tamaşalarında oynamaq da böyük bir təcrübədir. Yəni, mən artıq birində oynadım, ikinci kursun tamaşasında, sən özün də gördün. O mənim üçün böyük təcrübə idi ki, mən o tamaşadan sonra çalışdığım serialda, yeni proyektimdə, mən özümdə tamam başqa tərəflər açmışdım. Hamısı da ona görə idi ki, mən səhnədə açmışmışdım. Hə, o önəmli məsələdir. O açılışma məsələsi ki var, özün-özünü kəşf edirsən, nə edə bilərsən, xüsusilə sənət baxımından. O önəmli məsələdir. Mən qərara gəldim ki, teatr rejissoru olacağım. Hətta müsahibə zamanı mənə istədilər ki, yenə də aktyorluğa salsınlar. Çünki həm görünüşüm buna icazə verirdi, həm təcrübəm vardı. Dedim, yox, mən teatr rejissoru olacağım. Və bir şey də var ki, rejissorluğu bitirib aktyor kimi çalışmaq belə özü böyük bir plusdur. Çünki aktyor bir tək obrazı düşünürsə, rejissor bütün əsəri təhlil eləyir və rejissorlar daha qlobal düşünə bilirlər. Tək aktyor işini yox, rejissor işini də düşünə bilirlər və kontaktda olduğun rejissorları daha gözəl başa düşürsən. Yəni, mən onu da başa düşdüm. Həm oxuyub, həm işləyə-işləyə ki, onu biləndə kontaktda olduğun rejissoru daha gözəl başa düşürsən. Onun səndə nə istədiyini, belə deyim, görə bilirsən müəyyən dərəcədə. Yəni, sən iki məqsədə birdən nail olmaq qərarına gəldin de. Bəli. Və hətta mən bəzən düşünürəm ki, mən ömür boyu aktris olmaq bəlkə də istəmərəm. Müəyyən bir yaş etapı var, o yaşa qədər istəyərəm səhnədə olum, amma o yaşdan sonra artıq özüm quruluş verim. Məncə sadəcə belə deyək də, sən özünə o məhdudiyyəti qoyma. Bu sadəcə sənə seçim azadlığı verir. İstənilən yaşda sən bəyəndiyin bir layihə ola bilər, təşkil edə bilərlər. Onu deyərsən ki, yaxşı, mən bunda aktrisa kimi qəbul edirəm və yaxud da belə bir layihələr olmayanda sən özün quruluşçu rejissor kimi quruluş verə bilərsən. İnşallah. Və yəni belə deyək də, çörəksiz qalmazsan. Düz, bu çörək məsələsi deyil, bu sadəcə sevdiyin işlə məşğul olma məsələsidir. Bəli. Amma sənə bu şey verir də, bir üstünlük verir ki, hər kəsi ilə məşğul ola biləsən.